Salam sabahınız xeyir olsun, dəyərli Avtobazar Göyçay YouTube kanalının izləyiciləri. Sizlərin hər birinizi xoş gördük Göyçay Avtomobil Maşın Bazarında. Belə deyəcək, xırda, qısa formada deyəcəm, avtomobil düzdür yazılıb Göyçay Avtomobil Satış Mərkəzi, amma mən qısa formada Göyçay Maşın Bazarında sizləri salamlayıram. Bugün həftənin 6-cı gündür, həmişə olduğu kimi Göyçay Avtomobil Satış Mərkəzi, Göyçay Maşın Bazarı yenə də öz fəaliyyətini davam elətdirir. Keçən həftələrə nisbətən bugün bazarda az da olsa maşın zəifdir. Keçən həftələrdə həmişə maşın çox idi, sıxlıq müşahidə olunurdu. Asta-asta, yavaş-yavaş bazara daxil oluram. Burada bazı maşınları girişdə görürsünüz, 2 ədəd 06 markalı avtomobillər. Burada Lada Kalinamız var. Arxada baz maşınları var. Burada BMW'miz var. Bu BMW'ni sizə çəkib göstərmişdim. Orada 015'imiz var. Burada Yeşqamız var. Çəkmişəm. 07'imiz var. Və qabaqda da BMW-miz, bir ədəd BMW-miz, bir ədəd Hyundai Santa Fe-miz var. Arxada da maşınlar var. Düzdür, biraz yəni maşın azdır. Burada hələ maşınların gəlməyə ehtimalı var. Saat 9-a qalıb. Sizlərdən də zəhmətimə dəyər olaraq bu videonu bəyənməyi, kanala abunə olmağı və videonun linkini maksimum paylaşmağı xahiş edirəm. İndi sizlərə bir neçə avtomobillərin qiymətləri haqqında maraqlanacaq. Dəyərli YouTube izləyiciləri, sizlər üçün Göyçay Avtomobil Satış Mərkəzində ilk çəkəcəyim VAZ maşınıdır. Ağrəkdə VAZ 2106 markalı avtomobildir. Göyçay Avtomobil Satış Mərkəzində ya da loru dildə desək, Göyçay Maşın Bazarında hal-hazırda üstünlük təhsil edir VAZ maşınları. Onu bayaq girişdə də qeyd elədim. Və bu Ağrəkdə 06-nı çəkim göstərim sizə. Üzdən baxan da bir ciddi kosmetik işinin olmadığını görürüz. Salonu nəzər yetirdik, amma bir məsələni də diqqətinizə yetirim ki, Avtomobil TV kanalının çəkiliş xidməti Elvin müəllim gəlib Göyçay Avtomobil Satış Mərkəzinə çəkiliş eləyir, hal-hazırda BMW markalı avtomobili çəkib göstərir. Və biz keçək 06-ya. Salona baxaq. 06-nın salonunda bir problem yoxdur, normal vəziyyətdədir. Arxada kolonkaları görürsünüz. Ön sərnişin tərəfə də baxaq. Həmçinin ön sərnişin tərəfdə də avtomobilin bir problemi yoxdur. Arxa yük yeri görə açıqdırsa, arxa yük yerini maşın sahibi açsın, bəli. Arxada arxa yük yeri bu formadadır, belə vəziyyətdədir. Və keçək avtomobilimizin sürücü tərəfdən salonuna. Avtomobilimizin sürücü tərəfdən salonu bu vəziyyətdədir. Çəkim göstərim. Belə vəziyyətdədir. Və əsas avtomobilin əsas yeri olan mühərrik yeri. Çəkim göstərim sizə mühərrik yerində. Avtomobilimizin mühərrik yeri bu formadadır. Və avtomobil sahibi də yanımızdadır. Bir məlumat verəcək bizə. Salam aleyküm, qardaş. Buyur, bu 06 haqqında izləyicilərimizə məlumat ver, zəhmət olmasa. 06 normal maşındır, 84-ün maşınıdır. İli 1984-cü il istehsaldır. Aha. Da, motoru. Motor 011-dir, karoqda 5 skorsdur. Sənətlər qaydasındadır, qiyməti də 4200-ə deyirəm. 4200 manata təklif edirsiniz. Bəli. Qiymətdə də razılaşacaqsınız. Razılaşaq inşallah. Yani. Əlaqə nömrünüzü də qeyd edin, zəhmət olmasa. Əlaqə nömrə 050
767-44-99. Adınız necə oldu? Adım da Vüqar. Bu maşında dediniz heç bir problem yoxdur Vüqar. İfrində falan səs falan yoxdur. Qiymətində 4200 manatı təsdiq elədin, nömrü də qeyd elədin. Probek soruşmuram da, bu köhnə, ili köhnə maşındır. Çox probekdə olur. Batır fikrim var Vüqar? Yoxdur. Maşına da görsər aslında baxmadın. Bəli əzləcilərin 06 həvəskarları Vüqar qardaşımızın 06-sı haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərsiniz və artıq gördüyünüz kimi 06 maşınına baxanlar da var. Dəyiciləri, göç avtomobil satış mərkəzində VAZ maşınları ilə yanaşı xarici avtomobillər də, yəni xarici avtomobillərin də satışı mövcuddur. Bayaq 06-nı çəkərkən sizə göstərdim, göç avtomobil satış mərkəzində, maşın bazarına Volkswagen Tiguan markalı avtomobil daxil oldu və mən də bunu fürsət bilib sizlər üçün çəkib paylaşmağa qərar aldım. Avtomobilimizə üzdən baxarkən rəngişinin olmadığı görünür. Yuxarıdan baxaq. Yoxdur. Salona baxaq görək. Salon. Yol vəziyyətləri, yaxşı vəziyyətləri salon. Baxaq bir dənə. Bu vəziyyətləri. Nə zəhmət olmasa mühərrik yerini qaldırardınız. Mən də ona qədər bu arxa yük yerini səsim göstərim. Avtomobilimizin arxa yük yeri bu formadadır. Və burada arxa görüntü kamerası da var. Və avtomobilimizin arxa yük yeri ehtiyat təkər yerindədir. Bu formadadır arxa yük yeri. Və mühərrik yerini çəkib göstərəcəm və ilk öncə sizə avtomobilimizin salonunu çəkim göstərim. Kilometrajı deyim 148.719 kilometrajı var. Avtomobilimiz avtomat sürətlər qutusudur. Salon bu formadadır. Belə vəziyyətdədir və keçək avtomobilimizin əsas yeri olan mühərrik yerinə. Mühərrik yeri bu formadadır. Göstərim sizə. Və avtomobil hələ sahibi yanımızdadır. Məlumat verəcək. Salam aleyküm dayı. Aleyküm. Xoş gəlmişsiniz Göç avtomobil satış mərkəzinə. Buyurun məlumat verin bu Volkswagen Tiguan haqqında izləyəcək. 2008-in maşınıdır. 149.000 probeqi var. Sonra 2 motordur. Gördü təkərlərin dördü də çəkir. Çox yaxşı, rahat maşındır. Avtomat qalı. Kondisioneri var çox. Bəli, işte. Lükü yoxdur. Lükü yoxdur. Yoxdur. Ve hər hansı bir problemi var. Heç bir problemi yoxdur. Qiyməti neçədir istat? 18.500. 18.500 manata son yeri yoxsa təslif edir start qiyməti? Təslif edirəm. Start qiyməti 18.500 manat. Nömrünüzü qeyd eləyin dayı. 055-755-94-61. Adınız necə oldu? Adım Bayramdır, Mingəçevirdən gəldim. Mingəçevir şəhərindən gəlmişsin. Mingəçevir əhalisinə salam olsun buradan. Bayram dayı, barter fikrin var bu avtomobili. Hansı maşınlarla? Əsasən Mazda üstünlük verirəm. Mazda markalı avtomobillərlə. Mazda ola bilər ki, Hyundai Santa Fe də ola bilər. Hyundai Santa Fe. Bəli, yenə hündür, bu da hündür maşındır. Bəli. Mazda və Hyundai Santa Fe markalı avtomobillə göstərim. Hyundai Santa Fe-miz bəli, bayaq qeyd elədim, var orada. Bu maşına da Mingəçevir şəhərində baxmaq mümkündür. Bəli, bəli. Bəli, əzizlər, Volkswagen həvəskarları, Tiguan həvəskarları, Bayram dayımızın Volkswagen haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərsiniz. Göç avtomobil satış mərkəzində bayaqların Volkswagen'i çəkərkən qeyd elədim xarici avtomobillər. Gəlir satışa daha bir xarici avtomobili çəkim göstərim. Ford Fusion. Bu avtomobilimiz yaxşı vəziyyətdədir. Hər hansı bir ciddi rəng işinin olmadığı görünür. Və elə avtomobilimizin üzdən görünüşünü çəkəndən sonra biz salona da nəzər yetirək. Salon da yaxşı vəziyyətdədir. Baxırıq. Və ön tərəfdən də çəkim göstərim salonu.
Göstərim sizə. Avtomat sürətlər qutusudur. Belə vəziyyətdədir salonumuz. Bir dənə mühərrikini qaldırardınız zəhmət olmasa. Bəli, bəli. Bir dənə qaldırardınız. Mühərrik yerində çəkim göstərərdim izləyicilərimizə. Bu da avtomobilimizin mühərrik yeri. Yaxşı vəziyyətdədir. Elə maşın sahibi yanımızdadır. Uzaqlaşmasın. Salam əleyküm ağsaqqal. Xoş gəlmisiniz Göyçə avtomobil satış mərkəzinə. Bu Ford Fusion haqqında məlumat verin izləyicilərimizə. İli neçənci ildir avtomobilimizin? 2013. 2013-cü il istehsalı. Motoru 1.6 şeyindən, turbo ilə. 1.6 turbo motordur. Avtomat sürətlər qutusudur. Lük yoxdur. Mən qeyd eləyim, siz qeyd eləmisiniz. Kilometrajını bilirsiniz dayı? 102.000-də gedəsək 110.000-də 120.000-də. 110-120.000 arası belə deyək. 110-120.000 arası probekti var. Hər hansı bir problemi var bu maşının? Yerəmişdir. Yoxdur problem. Disklərinə də, disklərini də çəkim göstərim. Disklər də super vəziyyətdədir. Təkərlər yenidir yoxsa? Yox, elə aldığım belə təramışım içində olur. Hər hansı bir şey ehtiyacı varmı maşının? Hər hansı bir nəsə bir təmirəmi deyə, təkərəmi deyə, nə bilim, motorda, karofkada hər hansı bir işi var? Yoxdur. Yoxdur. Yox, nə deyim mən? Qiyməti necə deyirsiz dayı? 18-ə. 18 minə sonu yoxsa? Yox, qarşılaşacaq. Ha indi bəli. Nömrünüzü qeyd eləyin. Nömrəm yox deyim mənim vallahi. Telefon nömrənizi. Mən nömrəm burada işləmir. Qalov de nömrə yazsın. 051. Aha. 922 58 59. 051 922 58 59. Adınız necə oldu? Süleyman. Süleyman da bu maşını real aldılar. Yəqin ki ucarda baxa bilər, yoxsa? Lap Göyçay gələrəm. Göyçay ərazisində. Göyçay ucar ərazisində. Ucar ərazisində salam olsun. Barter fikrin var dayı. Barter. Yoxsa nağpul lazım? Yox, barter eləyərəm. Hansı mı? Dəyərindən ucuz yoxsa? Dəyərindən ucuz yoxsa öz dəyəri qiymət? Nə bilim indi baxarıq da. Razılaşma olacaq da. Olar, olar. Bəli izləyicilər, Süleyman dayımızın bu Ford Fusion haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərsiniz. Dəyərli YouTube izləyiciləri, sizlər üçün Göyçə avtomobil satış mərkəzində növbəti xarici avtomobil olan Hyundai i30 markalı avtomobilin çəkişini edim. Bu avtomobil hal-hazırda Azərbaycan ərazisində daha çox yayılıb. Benzin sərfiyyatını az işlətdiyinə görə bu avtomobilə üstünlüklər çoxdur. Üstünlük verənlər çoxdur. Avtomobilimizə üzdən baxarkən bir ciddi rəng işinin ehtiyac olmadığı görünür. Bu arxada hətta qoşqu üçün yeri də var avtomobilimizin. Avtomobilimizin salonuna nəzər yetirək. Görək salonda vəziyyət nə formadadır. Avtomobilimizin salonu belə vəziyyətdədir. Bir problemi yoxdur salonda. Baxırıq. Ön sərnişin tərəfdən də baxırıq avtomobilimizin salonuna. Oturacaqlarda cızıq, sökük falan yoxdur. Arxa yük yerinə gəlmişik. Arxa yük yerini çəkim göstərəcəm sizə. Avtomobilimizin arxa yük yeri. Bu vəziyyətləri. Və sizə göstərəcəm nəyi? Avtomobilimizin bu vəziyyətdə belə bir yerini. Və hal-hazırda avtomobilimizin arxa yük yerini görürsünüz. Bağlayaq arxa yük yerini. Keçək avtomobilimizin sürücü tərəfdən salonuna. Avtomobilimizin salonu bu vəziyyətdədir. Kilometrajı 348.783 kilometrdir. Mexanik sürətlər qutusudur. Bir dənə mühərrik yerini qaldırardınız zəhmət olmasa. Avtomobil sahibi üzünün düşməməsini istədi videoda. Mən də... Bəli, avtomobilimizin mühərrik yeri belə formadadır. Bu vəziyyətdədir. Göstərim sizə. Elə avtomobil sahibidir, yanımızdadır. Salam əleyküm qardaş, xoş gəlmişsiniz Göyçə avtomobil satış mərkəzinə. Buyurun, məlumat verin bu Hyundai i30 markalı avtomobil haqqında izləyicilərimizə. 1.6 turbo dizel 2010-cu ildir. İli 2010-cu ildir. Motor 1.6 turbo dizel. Turbo dizel. Aha. Bu karofkada 6 skors deyirlər. Mexanik sürət. Probekdəki orijinal probekdir. 347 min. Yox, 348 mindir. Çəkdim, göstərdim. Kondisioneri var.
Bəli, bəli, bəli. İşləyir vəziyyətdədir. Görürsən, sənin funksiyonların hamısı işləyir. Avtomobildə hər hansı bir problem var? Özümüz kompüterə saldıq, yaxında yoxlatdırmışıq. Bizim saldığımız firma heç bir problem olduğunu göstərmədi. Təkərləri təzədir, diskləri praskalanır. Bir kapotu praskalanır. O da sadəcə olaraq biraz köpücüklər olduğu üçün. Başqa da yəni görsəniz, yəni var, xırda-xırda bəlkə. Qiyməti neçə deyirsiniz, qardaş? 15 5 deyilir. 15.500 manat. Amma endirim əlbəttə ki olmaz. Olacaq. Endirim olacaq. Nömrəyi qeyd elə zəhmət olmasa. 070 756 95 63. Adın necə oldu? Adım Emil. Emil. Bildim, başa düşdüm. Emil, bu maşına harda baxa bilərlər? Bu maşına Naftalan şəhərində. Naftalan şəhərində. Naftalan əhalisinə salam olsun. Xatırladaq ki, Naftalandan bu çəkiliş elədim xeyli müddətdir Naftalandan maşını satış eləyən yox idi. İlk dəfədir demək olar ki, Naftalan əhalisinə salam olsun yenə də. Emil, barter fikrin var? Barter normalda maşın mexanik olduğu üçün satılır. Valideynim avtomat istəyir. Avtomat maşından barter mümkün. Avtomat olur da hər maşından yox. Onda 400 deyirlər deyəsən. 400. Mercedes Y240, C240. 2000-ci il. Bildim. 2000-2001-ci il istehsalı olan Mercedes 400 markalı avtomobillə avtomobilimiz barter olunur. Öz dəyərindən ucuz olacaq. Yəni dəyər qiymətində də ola bilər, amma öz dəyərindən də ucuz ola bilər. Üstündə pul almaq şərti ilə. Bəli əzizlər, Hyundai i30 markalı avtomobilin həvəskarları. Sizlər üçün Göç Avtomobil Satış Mərkəzində, Göç Maşın Bazarında Hyundai i30 markalı avtomobilin çəkişini elədim. Bu avtomobili sizlər üçün də maraqlı gəlirsə, Emil qardaşımızın qeyd elədiyi əlaqə nömrəsinə zəng edib maraqlana bilərsiniz. Amma bir məsələni diqqətinizə çatdırım ki, Emil qardaşımız dedi ki, hal-hazırda avtomobilin qeyd elədiyi telefon nömrəsi onun deyil. Yəni zəng edən zaman dəqiqləşdirərsiniz, daha sonra zəng edərsiniz. Hörmətli YouTube izləyiciləri, sizlər üçün Göç Avtomobil Satış Mərkəzində, Loridildə desək, Göç Maşın Bazarında ağ rəngdə Hyundai Santa Fe markalı avtomobilin çəkişini edim. Mənim də bu avtomobillərə marağım böyükdür həddindən artıq və bu avtomobili sizlər üçün çəkməyi qərarı aldım. Mənim üçün də maraqlıdır bu avtomobilin. Ümumi məlumatları, avtomobilimizə üzdən baxırıq, hal-hazırda, yəni fikir veririk, bir ciddi kraska işinin olmadığını görürük, baxırıq avtomobilimizə və elə gəlmişik bu arxaya baxırıq. Arxaya gəlmişdən dedim bir bunun mühərrik yerini, üzr istəyirəm, arxa yük yerini çəkim göstərim, avtomobilimizin arxa yük yeri bu formadadır. Xatırladaq ki, avtomobilimiz 7 nəfərlikdir və avtomobil sahibi gördüyünüz kimi arxa sidenyaları da, arxa 2 nəfərli ehtiyat sidenyanı da açıb. Burada avtomobilimizin ehtiyat yəni hissələri var. Avtomobilimiz xarab olarkən danqıratı, təkər açarı. Avtomobilimizin arxa yük yeri bu formadadır. Və salona nəzər yetirək. Salonumuz çox ideal vəziyyətdədir. Axşı vəziyyətdədir avtomobilin salonu. Ön sərnişin tərəfdən də çəkim göstərim. Bu vəziyyətdədir. O tərəfdən də çəkim göstərim sizə avtomobilimizin salonunu. Avtomobilimizin sürücü tərəfdən salonu belə vəziyyətdədir. Buranı çəkim göstərim. Avtomobilimizin kilometrajını göstərim sizə. 161.411 kilometrajı var. Avtomat sürətlər qutusudur. Xatırladaq. Ləmi hər şeyin qaldırın zəhmət olmasa. Salon ümumi bu vəziyyətdədir. Və mühərrik yerinə nəzər yetirəcəyik. Avtomobilimizin mühərrik yeri bu formadadır. Çox ideal vəziyyətdədir. Elə avtomobil sahibi də yanımızdadır. Salam əleyküm dayı. Xoş gəlmişsiniz Göç Avtomobil Satış Mərkəzinə. Bu Hyundai Santa çox sağ olun. Santa Fe haqqında məlumat verin izləyicilərimizə.
Valla onu da sen tabii ben Çincilədir, yaxındır məndədir. Mən bu maşından bir dənə problem görməmişəm. Ancaq yağın dəyişilən benzinin töküsü üzərində. Çox rahat. İli nə səncə ildir dayı? 2007. 2007-ci il istehsaldı motoru. 2007. 2007-dir. Sadə motordur çox güman ki. Dizeldir, benzin, benzindir. Avtomat sürətlər kütüsü, kondisioner işləyir vəziyyətdədir. Lük işləyir. Hansı işləyir, bəli. Nə qədər yandırır? Yüzə nə qədər yandırır? Valla mən elə başa düşürəm ki, 12, 13, 14... Baxır sürməyənə. Sürməyənə baxır. 100-ə 12, 13, 14 arası yandırır. Trasta yəqin ki, yoxsa tıxacda? Tıxacda, trasta elə də benzin yandırır. Aha, tıxacda 12, 13, 14 yandırır. Trasta yəqin ki, çox güman ki, az yandırar. Daha qiyməti neçəyədir bunu? Qiyməti 22 minə deyirəm, razılaşma. 22 min manata təklif edirsiniz, razılaşma olacaq. Nömrünüzü qeyd edin. 050 649 2342. Adınız necə oldu? Nazir. Nazir dayı, bu avtomobilə harda baxa bilər, real aldılar? Göç ərazisində. Dayı, avtomobil qeydiyyat nişanının üzərində verəcəksiniz? Bəli, verəcəm. Yəni bahalıdır, xatırladaq ki. Özəlləşdirmişəm özümə, amma verəcəm. Bu maşını kimə satsam onu verəcəm. Bəli əzizlər, dayı, bax fikrim var, onu da soruşum. Nağd pul lazımdır. Bəli əzizlər, dayımız avtomobili, avtomobil sahibi. Avtomobili 22 min manata təklif etdi. Real arzularla razılaşacağını qeyd etdi. Sizə də Hyundai Santa Fe markalı avtomobil maraqlı gəlirsə, xoş gəlirsə, burada da Elvin qardaşımız hal-hazırda. Mən xoş gəlir qardaş, mənə çox maraqlı gəlir. Necə maşındır? Valla, sən indi ala bilərsən, sənin pulun var, torpaq sahən var. Mənim gücüm çatmazaq elə maşını alman qardaş. Düz deyirsən. Sən imkanlı şəxs. Bəli, bəli, bəli. Hər gün misalsın bazarda işləyirsən, min bərəkət. Hər gün yox, hər həftə. İşləyirsən, sən ala bilərsən. Sən görəm, həvəslə baxsan, real alıcı qismində baxsan. Yox, mən alıcılarımız üçün çəkib göstərirəm. Mən yeşkəyə, maksimum yeşkəyə baxar, mənim gücüm olacaq. Bəli, bəli. İndi bu avtomobili çəkim göstərdim sizə. Elvin qardaşımızın da avtomobilini çəkim göstərim. Bayaqdan mənə deyir və bu da Elvin qardaşımızın avtomobilidir. BMW. Yəni, bayaqdan qeyd eləyir mənə. Və elə bu avtomobil haqqında ətraflı məlumat almaq istəsəniz, dayımızın qeyd etdiyi əlaqə nömrəsinə zəng edib maraqlana bilərsiniz. İndi sizə Elvin qardaşımızın avtomobilini də çəkib göstərəcəm. Dəyərli YouTube izləyiciləri, sizlər üçün Göyçə Avtomobil Satış Mərkəzində bu günlərim çəkməmişəm, iş çəkdiyimdir, Vaz 2107 markalı avtomobilin çəkişini edim. Avtomobilimiz albalı rəngindədir, yəni Rubin rəngdə deyil, qırmızı rəngdə deyil, tünt qırmızı deyirlər, buna albalı deyirlər. Avtomobilimiz düzdən baxarkən çox ideal vəziyyətdədir. Hər hansı bir kraskeşinin olmadığını görürük və salona nəzər yetirəcək. Salonda yığılıb, hal-hazırda gördüyünüz kimi avtomobilimizin salonu da yığılıb. Ön tərəfdən də baxırıq, oturacaqlar yığılıb, qapı. Üzlüyü belə vəziyyətdədir, şit yığılıb. Bəli, indi bir digər tərəfdən də çəkim göstərim sizə salonu. Digər tərəfdən deyəndə sürücü tərəfdən avtomobilimiz. Avtomobilimizin salonu bu vəziyyətdədir. Ön şüşələrin podiomniki, avtomatik qalxıb enməsi və mühərrik yerinə nəzər yetirəcəyik. Avtomobilimizin mühərrik yeri bu formadadır. Görək, bəli, bu formadadır. Avtomobil sahibi yaxınlaşacaq bizə. Hə, maşın sahibi gəldi. Salam aleyküm qardaş. Buyur, bu 07 haqqında izləyicilərimizə məlumat ver. Nə məlumat verim ki? İli neçənci ildir? İli 2005. 2005-ci il istehsaldır. Motorda, karofkada hər hansı bir problem? Heç bir problem yoxdur. Yeni yığılıb bu avtomobil? Təzə kraskadan çıxır, təzə dəmə iş görür, motor yığılır, karofka yığılır. Otur, sür. Qiymətini neçə yeriyirsən? 5500. 5500 manata təklif edirsiniz. Yəqin ki, razılaşacaqsınız. Bəli. Nömrü də qeyd elə. 050. Aha. 732, 95, 41. Adın necə oldu? Rəşad. Rəşad, bu maşına real alıcılar Göyçayda baxa bilər. Bəli, bəli. Bart fikrin var, Rəşad? Xeyr. Bart fikrin pulları, nə pulu? Bəli, əzizləri, 07 həvəskarları, bu maşın haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz,
Videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərsiniz. Yəni çəkiş eləyirik. Qardaş nə çəyə bilirsən? Salam eləyəm. Əliyə bir qeyd. Bu da püstü. Yaxşıdır, mən şəxsə alaram. Alarsınız, evin var. Ümumiyyətlə, bazarı gəzdiniz də. Bazarda vəziyyət xoşunuza gəldi mi? Qəşəngdir, qadan alın, qəşəngdir. Yəni, Allah sənə canını sağ eləsin. Valla, gələ bilməyənlər üçün çəkirsən, göstərirsən. Sağ ol, var ol. Hə. Yəni, o rus maşında normal qiymət qoyanda mən sevinirəm. Yoxsa, elə bir bəzər var ki, şişirilmiş qiymət qoyurlar. Bəli. Onda elə bir... Çəkmişəm, çox çəkmişəm burada. Yəni, 8000-ə, 9000-ə, 0.7-lər çəkmişəm. Ama baxırsan ki... Alırlar da, maraqlı. Güzdəyə alırlar. Kim alır bunu? Yazın oraya şəhərlərə görə kim alır? Kim alır? Yəni, maraqlıdır. Maraqlı. O 8000-9000, 0.6-ya, 0.7-ya pul verənlər kimlər? Kimlər? Çox maraqlı. Bu çoxdur. Burada Elvin müəllimdir. Bayaqlarım qeyd elədim. Avtomobil TV kanalının admini, çəkiliş heyəti. Müdiriyyəti, rəhbəri, hər bir. Təhləfi. Hər bir iş. Və Allah canını sağ eləsin ki, əziyyət çəkib gəlib. Qadan alın. Qadan alaram səni. Bəli, mən də çəkdim, göstərdim sizə. Bəli, çəkdim, çəkdim. Bunu bayaq qeyd elədilər. Mən bu maşını sevdim buradan, sevdim. Həqiqətən sevimli maşındır. Bəli, çox gözəl maşındır. Qiymətdən azca baha demir ki, 15500 manat. Bir razılaşacağam dedim. Maşın sahibi deyir ki, razılaşacağam. Demir ki, məni yəni bu qiymətə mən bunu satıram. Bu deyir razılaşacağam. Kameranı üstünə çəksən, çəksən. Çəkirəm, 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 bəli. Yəni çəkib sonra mənə ifrə qoyarsa bir abr olur. Yox, niyə bir abr oluruq ki? Elə mən sevinirəm ki, Göyçə Avtomobil Satış Mərkəzində tanınmış Avtomobil TV kanalının çəkiş xidməti gəlib. Çəksən, biz elə belə fırlanırıq indi. Bu, həqiqətən bu məsləhətli maşındır. Bəli, bir dənə studiyamıza telefonu zəngi gəlir. Bəli. Bax, çəkdim, göstərdim sizə. Bir neçə avtomobil var ki, onları keçən bazarda çəkmişəm deyə yenidən çəkməyə ehtiyac duymadım. Bəli, dəyərli YouTube izləyicilərim və mən admin Sehran. Sizlər üçün Göyçə Avtomobil Satış Mərkəzindən az da olsa çəkiş elədim. Düzdür, Göyçə Avtomobil Satış Mərkəzində avtomobillər az olsa da, amma çalışdığım qədər çəkdim, göstərdim. Sizlərin də hər hansı bir, yəni görmək istədiyiniz avtomobil varsa, mənim qarşıma çıxdığı qədər, yəni onu sizə çəkib göstərməyə hazıram. Sizlərdən də yenə də deyirəm, zəhmətimə dəyər olaraq, bu videonu bəyənməyi, kanalıma abunə olma və paylaşdığım videonun linkini dostlarınızla, tanışlarınızla paylaşmağı xahiş edirəm. Bu da mənim kanalıma kömək deməkdir. Siz bu videonun linkini dostlarınızla, kanalımın linkini dostlarınızla paylaşmaqla kanalıma yeni abunəçi, yeni videoya yeni baxışçı, yeni bəyənmə gətirə bilərsiniz. Mən Sehran Beydullayev idim sizinlə. İnşallah növbəti bazar görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.